Cikcik xanım. Biri var idi, biri yok idi. Bir cığal cikcik var idi. Her gün olduğu kimi cikcik yuxudan durur. O yana, bu yana qaçır. O ağaca qonur, bu kola qonur. Birdən cikcikin ayağına tikan batır. Vay. Vay ayağım, vay ayağım. Elə bu vaxtda yaxınlıqda bir nənə təndir hazırlayırdı çörək bişirmək üçün. Bu nənə görür cikciki, yaxınlaşıb deyir: "Ay cikcik, nə olub sənə? Niyə belə ağlayırsan? Niyə qışqırırsan?" Vay vay vay, nə pis olub, nə pis olub. Kömək edeyim sənə tikanı çıxartmağa? Gəl çıxardım. Nənə tikanı çıxardır, atır təndirin içinə. Cikcik gözləyir ki, nənə təndiri yandırsın və çörəyi hazırlasın. Oy, çörəklərimiz isti bişdi, hazır oldu. Bəh. Oy, ay cikcik nə tikan? Mən ki tikanı atmışam, ora yandırmışam. Qaytar. Necə qaytarım mən onu sənə? Tez elə qaytar. Əgər qaytarmasan çörəyini götürüb qaçaram. Bunu deyən cikcik o yana uçur, bu yana uçur, çörəyin birini götürür, qaçır. Cikcik uzaqdan görür ki, bir çoban tütək çalır və ona tərəf uçmağa başlayır. Çoban, neymişsən? Evdə qalıb çörək yemək istəyirəm. İstəyirsən mən çörəyimi? Hə. Cikcik çörəyini verir çobana və çəkilir arxaya, gözləyir ki, çoban çörəyi yesin, qutarsın. Cikcik gözləyir, baxır ki, görür, çoban artıq çörəyi yedi, qutardı, yaxınlaşıb çobana deyir: Qaytarma çörəyimi, bilmirəm hardadır. Axı mən onu yemişəm, neyini? Əgər qaytarmasan, qoyunu götürüb qaçaram. Bunu deyən cikcik o yana uçur, bu yana uçur, qoyunu götürüb qaçır. Toy günüdür, el çalın. Eşitmirəm, el çalın. Uzaqdan musiqi səslərini eşidən cikcik yaxınlaşır və soruşur: Bilmirsən, parçalı toyudur. Mən bilmirəm ki. Toyu da parçalı toyudur. İstəyirsən oyunu verir, kəsiyi. Ya. Cikcik gözləyir, görür ki, artıq qoyunu yedilər, qutardılar və yaxınlaşır, deyir: Qaytarma, qoyumu tez elə. Fazla yemişəm. Tez elə qaytarma. Mən necə qaytarım? Mən bilmirəm xalqa. Biz necə qaytarım? Tez elə. Cikcik xanım o yana uçdu, bu yana uçdu, qoyunu geri ala bilmədiyi üçün gəlini alıb qaçdı. İstəyirsən mən sən gəlirim, sən deməyə sazdım mən.
Cikcik xanım sazı alıb gəlini verdi. Aşıq gəlini götürüb evinə apardı. Cikcik xanım ağacın gölgəsində oturub sazını dıngıldada mahnı oxudu. Tikan verdim, çörək aldım, dıngıl sazım, dıngıl sazım. Çörək verdim, qoyun aldım, dıngıl sazım, dıngıl sazım, dıngıl sazım. Qoyun verdim, gəlin aldım, dıngıl sazım, dıngıl sazım. Gəlin verdim, bir saz aldım, dıngıl sazım. Elə o dıngıl gündən bəri sazım, Cikcik xanım dıngıl ömrünü sazım. saz çala-çala keçirdi.